Avropa üzrə hər 100 min nəfərə düşən vəkil sayına görə Azərbaycan sonuncu yerdədir Avropada. Avropa üzrə ortalama 164-dür, bizdə 15.7. Deməli, bizdə hüquqşünasa ehtiyac var. Deməli, imkan vermək lazımdır ki, universitetlərdə daha çox bu yer açılsın. Nəinki politoloq ya da beynəlxalq aspektlər, olsa boş yerlərdir. Azərbaycanda təhsillə bağlı ictimai müzakirələrdə adətən səsləndirilən fikir bundan ibarət olur ki, dövlət büdcəsindən təhsilə daha çox pul ayrılmalıdır və bunun üçün də deməli təhsilin keyfiyyəti artırılmalıdır. Lakin müzakirə edilməyən yaxud da kifayət qədər müzakirə edilməyən digər məsələ bundan ibarətdir ki, bu ayrılan pul hansı məqsədə xidmət etməlidir və hansı təhsil pillələri üzrə ayrılmalıdır. Bir neçə ay əvvəl Bakı Araşdırmalar İnstitutunda mən və Fərid Mehrazadənin yazdığı birgə məqalə dərc edildi və həmin məqalədə biz məhz bu iki suala fokuslamağa çalışdıq. Ümumi desək, dövlətin təhsil siyasəti necə olmalıdır? Konkret desək, dövlətin təhsilə ayırdığı pul hansı istiqamətlərə xərclənməlidir? Və əvvəlcə problemlə tanış edim sizi. Azərbaycanda təhsilin bir çox problemi var. Bura deyilə bilər ki, Azərbaycanda kifayət qədər kadr yoxdur, yaxud da deyilə bilər ki, Azərbaycanda xüsusən də ali təhsillə bağlı deyilə bilər ki, rüşvət var, yaxud da müəllimlər yaxşı ingilis dilini bilmir və s. Qısası bir çox problem sadalana bilər, akademik azadlıq yoxdur və s. Lakin biz bu problemlərə toxunmuruq. Fəridlə bizim gümanımız ondan ibarətdir ki, hesab edək ki, Azərbaycanda bu problemlərin heç biri yoxdur, hamısı həll olundu. Bəs bunlar həll olunandan sonra məsələ həll olurmu? Bunlar həll olunandan sonra Azərbaycan təhsili inkişaf etməyini gözləməyimiz ağlabatandırmı, yoxsa yenə nəsə dəyişikliyə ehtiyac varmı? Və biz hesab edirik ki, dəyişikliyə ehtiyac var. Nəyə görə? Əvvəlcə bunu göstərim. Deməli, 2022-ci ildə dövlət büdcəsindən təhsilə ayrılan xərclərdir. Büdcənin təxminən 13% bizə təhsilə ayrılır və buradan da gördüyünüz kimi həmin təhsilə ayrılmış bunun yarıdan çoxu gedir orta məktəblərə, ümumi təhsilə. Təxmini 1-2% də gedir peşə məktəblərinə, orta ixtisas, yəni texnikumlara və ali məktəblərə, universitetlərə. Gördüyünüz kimi, yəni məktəbdən sonra şagirdlərin yaxud da abituriyentlərin təhsili üçün çox cüzi pul ayrılır. Və nəzərə alsaq ki, Azərbaycanda ali məktəblər heç də kənardan çox tələbə qəbul etmir və özlərinin təhsil haqqısı da Azərbaycanda ortalama 2300 manatdır. Azərbaycan çox ola bilər, amma universitet üçün, xüsusən də əgər keyfiyyətli kadr yetişdirmək ya saxlamaq istəyirsənsə müəllim olaraq kifayət qədər deyil, bu çox aşağıdır. Qısası Azərbaycan universitetləri kasıbdır, əksərən. Orta texnikum və peşə məktəblərində isə ümumiyyətlə təhsil haqqı çox aşağıdır. Buradan da görə bilərsiniz, universitetlərdə təxmini 2300 manatdırsa təhsil haqqı, bu rəqəm texnikum və peşə məktəblərində müvafiq olaraq 600-500 manatdır. Və belə texnikum və peşə məktəbləri daha da kasıbdır. Bu da o deməkdir ki, onlar dövlət büdcəsindən pul almadığı təqdirdə yetərincə özlərini kifayət qədər dolandıra bilməyəcəklər, keyfiyyətləri yaxşı olmayacaq və nəticədə tələbələr keyfiyyətsiz təhsil verəcəklər. Bunun da nəticəsində həmin təhsil ocaqlarının prestiji aşağı olacaq və oranın məzunlarının elə də yaxşı bir iş tapmaq ehtimalı aşağı düşəcək. Məhz səbəblərdən biri də budur ki, Azərbaycanda peşə məktəbi və texnikumların prestiji çox aşağıdır. Hətta adi bir iş verən belə, baxırsınız iş elanlarına mütləq universitet təhsili, diplom tələb edir. Halbuki həmin işə görə diploma ehtiyac belə yoxdur bir çox hallarda. Bəs problem nədən ibarətdir? Birincisi, Azərbaycanda rəsmi statistikaya görə məktəbi bitirən şəxslərin, yəni 9 yaxud da 11 illik oxuyandan sonra məktəbdən çıxan məktəblilərin, məzunların 66% təhsilini davam etdirmir. Yəni, məktəbi bitirən şəxslərin 66% nə universitetə gedir, nə peşə məktəbinə gedir, nə də texnikuma gedir. Bu da o deməkdir ki, məktəbi bitirəndən sonra insanların 66% ixtisassız işçiyə çevrilir. Loru dildə desək, fəhlə olurlar. Bu da o deməkdir ki, dövlət, burada gördüyünüz kimi 2 milyarddan çox hər il pul xərcləyir, 11 il sizə təhsil verir. Siz 11 il ərzində heç bir peşə öyrənmirsiniz, məktəbə gedirsiniz, səhərdən günortaya qədər 3/2 ehtimalla olursunuz fəhlə. Mən burada fəhlə sözünü təhqiramiz mənada demirəm. Sadəcə məqsədim odur ki, siz əgər hansısa bir biznesi qiymətləndirmək istəsəz ki, bu biznesdən 2 milyard pul ayrılır, filan qədər adamı 11 il məşğul edirlər, axırda nə olur? Hər 3 adamdan ikisi heç nə olmur. Yəni, bu deməkdir ki, həmin biznes uğursuzdur. Eyni şey məktəbə tətbiq etsə, təbii ki, məktəbin tək biznes deyil, lakin
Əsas məqsəd nədir? Bu uşaqlara gələcəkdə yaxşı pul qazanmasına, ixtisas yiyələnməsinə şərait yaratmaq. Amma belə görünür ki, orta məktəbi bitirən şəxslər elementar riyaziyyatla ana dilindən başqa əksər hallarda heç nə bilmirlər. Bu da onları ixtisaslı işçiyə çevirir. Siz ixtisassız işçiyə çevriləndə isə sizin gələcəkdə daha yaxşı iş tapmaq ehtimalınız, daha yaxşı maaş verən iş tapmaq ehtimalınız aşağı düşür. Həmçinin ölkənin sərvətlərinin yaradılmasında insan kapitalının payı aşağı düşür. Belə ki, Dünya Bankının hesablamasına görə Azərbaycanda sərvətin yaranmasında insan kapitalı 23-24% təxmini, lakin ortalama dünya üzrə bu 64%-dir. Yəni dünya ortalamasından 3 dəfə aşağıdır Azərbaycan. Dünya inkişaf etmiş ölkələrini demirəm, ortalamanı nəzərdə tuturam. Bizdə daha çox neft qazıdır. Belə bizim bir problemimiz var. Problem bundan ibarətdir ki, dövlət ola bilər ki, 13%-dən də çox dövlət pul xərcləməli təhsilə. Biz onu müzakirə etmirik. Məsələ budur ki, dövlət yetərincə pul xərcləyir təhsilə, lakin nəticədə tələbələrin, məzunların 66% iş tapa bilmir. Gələk indi universitetə. Mən elə güman edirəm ki, sizin bir çoxunuz ya özünüz, ya da yaxınlarınız universitetdə təhsil alırlar. Belə bir şəraitdə siz yəni öz gözünüzün qabağına gətirin, deməli öz ixtisasınıza uyğun aldığınız dərsləri, öz silabusunuzu bir gözünüzün qabağına gətirin. Həmin o sizə öyrədilən 4 il ərzində sizə keçirilən dərslərdən birincisi nə qədəri sizə həyatınızda lazım olub, məzun olduqdan sonra, ikincisi nə qədər ümumiyyətlə sizə lazım olub, o keçirilən fənlər üzrə. Məsələn, mən əminəm ki, ixtisasınızdan asılı olmayaraq sizə en qədər Azərbaycan tarixi dərsi keçiblər. Tutaq ki, Sultan Süleyman Qanuninin deməli Səfəvilərə yürüşü sizin həyatınızda nə kimi fayda verib? Mən inanmıram ki, nəsə fayda versin. Mənim burada məqsədim yenə də tarixin əhəmiyyətsiz olduğunu demək deyil. Söhbət bundan gedir ki, bizə orta məktəbdə elementar tarix, hətta artırılmasından keçirilir. Sonra eyni şey bizə universitetdə keçirilir. Bu tipli bir çox şeylər var ki, bizə təkrarlanır, halbuki lazım deyil. Məsələn, mən Amerikaşünaslığı oxumuşam, Baş Dövlət Universitetinin tarix fakültəsində, təəssüflər olsun ki, 4 il ərzində bizə 2-yə 3 semestr ABŞ tarixi keçilib, səhv 5 yaxud da 6 semestr Azərbaycan tarixi keçilib. Onda belə ki, Azərbaycan tarixi ixtisası oxuyan bir tələbə ilə mənim elə də bir ciddi bir fərqim yoxdur. Bizə başladılar, paleolit dövründən başladılar, günümüzə qədər gəlib keçdilər Azərbaycan tarixi. Halbuki biz onu məktəbdə keçmişdik. Məktəbdə keçdiyimizin, məktəbdə belə kitab etsin, indi belə kitab oldu. Eyni şeyləri təzədən oxuduq biz. Və bu mənə həyatımda lazım olmadı. Bizə məsələn ingilis dilini keçə bilərdilər. Başqa bir misal, universitetin bizə verdiyi təhsilin Azərbaycanda faydasız olduğunu göstərməyə çalışıram. Amerikaşünaslı ixtisası 2000-ci illərin əvvəllərindən var Baş Dövlət Universitetində və hər il Azərbaycan və Rus bölməsi 40 tələbə məzun olur. Siz nə qədər Amerikaşünas tanıyırsınız? Bir ekspert kimi çıxıb Amerikadan danışan. Yaxud da mən özüm də araşdırmışam, məzunlarımızın heç biri bu sahə üzrə işləmir. İstisnasız, heç biri bu sahə üzrə işləmir. Yəni 400-dən çox Bakı Dövlət, bəlkə də 500-dən çox Baş Dövlət Universiteti Amerikaşünas istehsal edib. Amma heç biri bu sahədə işləmir. Biraz ki, Baş Dövlət Universiteti dülgər istehsal etsəydi, bənna istehsal etsəydi daha faydalı olardı. Həm adamlar pul qazanardılar, həm özlərinin başını xarab eləməzdilər, bu qədər tarix oxu, mənasız şeylər oxu. Həm də ki, bilərdi ki, bir iş var da ölkədə. Azərbaycan Meksika deyil də, düzdürmü? Amerika bizim qonşumuz deyil. Hələ Dillər Universitetində də var Amerikaşünaslıq. Yəni bizim nəyimizə lazımdır bu qədər Amerikaşünas? Nəyə edirik bu qədər Amerikaşünası biz? Eyni məsələ, məsələn, Baş Dövlət Universitetində Qafqazşünaslığı da var idi. Onlarda da Azərbaycan və Rus bölməsi təxminən 40 nəfər çıxırdı. Həmin Qafqazşünaslardan siz bilirsiniz Azərbaycanda bu gün çıxıb bu qədər Ermənistanla problemimiz var. Bir erməni dilini bilən Ermənistan üzrə mütəxəssis tanıyırsınızmı? Çeçen dilini bilən Çeçenistan üzrə mütəxəssis tanıyırsınızmı? Yaxud da Gürcüstan üzrə. Mən onların da məhsullarına maraqlanmışam, öz ixtisası üzrə işləyən heç birini tanımıram. Qafqaz dillərindən də Azərbaycan dilindən başqa hansısa bilən, ki o da Qafqaz dili deyil, bilən birini tanımıram. Yəni mənasızdır, bu qədər adama ehtiyac yoxdur. Azərbaycan qlobal güc zat deyil. Bu qədər tələbəyə ümumiyyətlə ehtiyac yoxdur və kadr yoxdur. Beləliklə bizim bunu bir dənə göstərəm ondan sonra. Məsələn, bu ixtisaslara baxın bir dənə. Tutaq ki, adi bir misal, yenə də bizə universitetin verdiyi təhsilin faydasız olduğunu, faydasız deyəndə onu nəzərdə tuturam ki, məzun olandan sonra bizə universitetin verdiyi təhsil kifayət etmir ki, biz öz sahəmizə uyğun iş tapaq. Ona görə kimi dindirirsən, hamı öz sahəsinə uyğun yox, qeyri-ixtisasda işləyir. İkincisi, xüsusən də fokuslanırıq biz Fəridlə, deməli, pulsuz yerlərə. Yəni, pulsuz yerlərdə bu, yəni dövlət əsaslı, dövlət sifarişi ilə olan yerlər, bütün universitet yerlərinin təxmini yarıdan çoxudur.
Yəni heç də az deyil əslində. Tələbələrin təxmini yarısı pulsuz oxuyur bizdə. Məsələn, mən Amerikaşünaslığında 24 nəfər idi, hamı pulsuz oxuyurdu. Yəni elə təəssürat yarana bilər ki, biz kənd yerində yaxud yeni qurulmuş bir ölkədə hüquqşünas yaxud həkimik. Dövlət pul verir ki, sən ala, bizə 24 dənə sizdən lazımdır. Biz nəyi? Amerikaşünas, heç nə. Məzunlarımız ingiliscə bilmirdi. Bizim müəllimlərimiz ingiliscə bilmirdi. Nə bilim, İspanca bilmirdi. Halbuki bu adamlar Amerika və Avropa Xalqları Kafedrasiyasının müəllimləridir. Yəni kadr çatışmazlığı var. Baxaq məsələn bu ixtisasa. Baxın, beynəlxalq münasibətlər üzrə 2021-ci ildə 170 dövlət sifarişli yer var. Beynəlxalq münasibətlər üzrə ortalama təhsil haqqı 2100 manat. Bu o deməkdir ki, dövlət büdcəsindən hər il 357 min manat gedir beynəlxalq münasibətləri oxuyanlara. Eyni məsələ, politologiyada 90 nəfər pulsuz təhsil alırmış. Təxmini eyni deməli, təhsil haqqı da yenə də ortalama bizdə 2300-dür. Tarixdə 149, sosiologiya 100 və s. bu belə gedir. Və ilk 3 ixtisasa fokuslanır. Azərbaycanda bilirsiniz, tarixçi də çoxdur, politoloq da çoxdur, digər akademiklər nisbətdə beynəlxalq münasibətlər oxuyanlar da çoxdur. Onsuz da kimi dindirirsən? Yəni televiziyada açın baxın belə. 5 adamdan 3-ü onsuz da siyasi şərhçi, siyasi ekspert, nəsə belə bir adamlardır. Azərbaycan yenə də təkrar edirəm, Azərbaycan qlobal bir güc deyil. Bax balaca bir dənə ölkədir. Bax balaca bir dənə regionda. Bizim nəyimizə lazımdır? Azərbaycan dövləti nəyə görə hər il 170 beynəlxalq münasibətlər tələbəsinin pulunu ödəməlidir? Kimsə öz hesabını oxumaq istəyirsə, buyursun təbii ki. Amma Azərbaycan hökuməti nəyə görə büdcədən 170 nəfərə, sonra da 90 nəfər də politoloqa təxmini bir, yəni tarixçinin əsasında 300-dən çox adama bu sahə üzrə bizə lazımdırmı? Mən inanmıram ki, ağlı başında kimsə buna hə lazım desin. Bu nə deməkdir? Dövlət öz pulunu boşa xərcləyir. Məsələn, beynəlxalq münasibətlərdənsə, politologiyadansa, tarixdənsə, Azərbaycan İtaliyadır, şərabçılığa 80 nəfər bizdə pul ayırırlar. Yəni bizim nə şərabçılığımız var ki, ora 80 nəfər biz pulsuz ayırırıq ki, bunlar ekspert olsunlar. Fəlsəfə 40 nəfər, neçə nəfər siz filosof tanıyırsınız ümumiyyətlə Azərbaycanda? 40 nəfər, mən siyasi fəlsəfə oxuyuram, Azərbaycanda siyasi fəlsəfə yoxdur. Yəni mən bunu kimi demirəm. Azərbaycanda siyasi fəlsəfə üzrə mən getsəm akademiyaya, desəm ki, mən siyasi fəlsəfə oxumaq istəyirəm. Müəllim kimi seçim özümə? Heç kim yoxdur. Çünki heç kəs bizdə siyasi fəlsəfə üzrə PhD, doktorantura etməyib ki, bu gün alim kimi orada otursun. 40 nəfər filosof, nə ehtiyac var ki bizə? Kitabxanasında 40 nəfər, ümumiyyətlə kitabxanası niyə universitetdədir? O özü bir müəmmalı məsələdir. Niyə bunu texnikumaya göndərmirlər? O qədər pul verir ki, 4 il oxu orada. Nə ehtiyac var ki buna? Yaxud da meşəçilik. Nəysə, bu hələ bir qism sahələrdir. Məsələn, bizim fərqlə təklifimiz budur ki, Azərbaycanda hüquqşünas çatışmazlığı var. Azərbaycanda həkim çatışmazlığı var. Mühəndis çatışmazlığı var. Bərbad vəziyyətdədir Azərbaycanda hüquqşünasların hər 100 min nəfərə düşən sayına görə. Yaxud da həkimlərin, biz özümüz də bilirik. Həmin sahələrə pul ayrılsın da. Biz fərqlə təklif etmirik ki, dövlət təhsilə ayrılan xərcləri azaltsın. Biz deyirik ki, bu boş-boş sahələrdən götür bunu. 2 nəfər politoloq bəsdir. Götür bunu, ver lazımlı sahələrə, ver həkimə, iqtisadçıya, mühəndisə. Belə. Qayda indi bura. Biz öz təkliflərimizə keçməzdən əvvəl bunu da demək istəyirəm. Bu Azərbaycanda 2020-ci il üzrə universitetlərdə məzun olan tələbələrin ixtisas qrupları üzrə bölgüsüdür. Burada baxsanız, siz hesablansanız təxminən 60% humanitar sahələrdir. Və burada hər 4 belə deyək, universitet məzunundan biri müəllimlik üzrə oxuyur. Bu o deməkdir ki, Azərbaycanda orta məktəbdə fizika, riyaziyyat, kimya və s. adi orta ixtisas, adi məktəb dərslərini keçən şəxslərin hər bir universitet diplomu var. Onlar müəllimlik oxuyurlar. Burada sual yaranır. Bizim müəllimlər müstəqil deyillər. Daha doğrusu belə deyil. İlk baxışdan deyilə bilər ki, universitet müəllimi kitab yazmır, alim deyil. Ona bir dənə kitab verirlər ki, get bunu keç bu uşaqlara. Əlavə desə deyə bilməz. Bu müəllim texnikum olsa kifayətdir, buna niyə universitet oxutdururlar ki? İlk başdan ağla baxdan səslənir. Lakin ümumiyyətlə məktəb müəllimliyinin universitetdə olmasının səbəbi budur ki, yəni güman edilir ki, məktəb müəllimləri müstəqil olmalıdırlar. Özləri kitabda yazılandan əlavə olaraq tələbələrə bilik verə bilməlidirlər və kurikumu özləri qurmalıdırlar, nazirliyin hər bir dərs üstünün diktəsi olmadan. Yəni müəllimlərin də buna görə, məsələn, tarix müəllimi, orta məktəb müəllimi olsa belə,
müasir tarix elmini, akademiyasını incələyə bilməlidir, onu izləyə bilməlidir ki, nə dəyişikliklər baş verib tarixdə ki, mən də ola bilər kitab köhnədir, mən amma yeni nəşrlər əsasında öz dərslərimi yeniləyirəm və tələbələrim, şagirdlərim ən yeni məlumatlar alır. Və bunu bacarması üçün müəllimin ciddi, təbii ki, nəzəri bilikləri olmalıdır. Buna görə təbii ki, məktəb müəllimi olsa belə universitet oxumalıdır. Lakin biz bilirik ki, Azərbaycanda Təhsil Nazirliyi bir dənə kitab göndərir, deyir ki, bunu keçməlidir. Müəllimlərə imkan vermirlər ki, dərs kitabdan əlavə nəsə keçsin uşaqlara. Bu da deməkdir ki, bir tərəfdən hər 4 tələbədən biri müəllimlik oxuyur. Güman da budur ki, bu adamların avtonomiyası olmalıdır ki, tələbələrə, şagirdlərə yeni məlumat versinlər. Digər tərəfdən də dövlət imkan vermir ki, müəllim müstəqil olsun və nazirliyin tələbindən kənar olaraq, nazirliyin istəyindən kənar olaraq tələbəyə nəsilsin. Yəni, bir tərəfdən pul veririk, digər tərəfdən müəllimin qarşısını alırıq. Bu da israfdır. Ya müəllimə avtonomiya verin, ya da bu 27% buradan çıxardın, bu 9000 nəfəri çıxardın, buradan göndərin texnikumlara. Daha az pul versinlər və texnikum universitetdə biraz boş yer qalsın, tələbə sayı biraz azalsın. Bizim bütün bu problemlərin fonunda bizim təşrifimizdir. Nə etməli? Biz Fəridlə təşrif edirik ki, universitetlərin başlıca məqsədi tələbələrə faydalı bilik verməkdir. Faydalı bilik deyəndə onu nəzərdə tuturuq ki, tələbə məzun olandan sonra öz ixtisasına uyğun iş tapa bilməlidir. Əgər tələbə 4 il oxuyub məzun olandan sonra öz ixtisasına uyğun iş tapmaq ehtimalı yüksək deyilsə, universitetin verdiyi təhsil israfdır. Tələbənin orada 4 il israfdır. Necə ki, mən Baş Dövlət Universitetində 4 ilimi boş yerə israf etmişəm. Əminəm ki, sizin çoxunuz da Azərbaycan universitetlərində israf etmişsiniz vaxtınızı. Mən pul verməmişəm, dövlət pul verib. Dolayısıyla siz daxil olmaqla bizim hamımızın cibindən mənim boş-boş şey oxumağıma pul xərclənib. Həmçinin digər Amerika şünanslarında. Biz təklif edirik ki, özəl universitetlər yaxud ödənişli əsaslarla kim nə oxuyur oxusun, bizə maraqlı deyil. Dövlət əsaslı, dövlət sifarişi ilə oxuyan tələbələrə universitetin başlıca məqsədi faydalı bilik verməkdir. Biliyin bir çox məqsədi ola bilər. Bilik insanın dünya görüşünü artıra bilər, bilik insanın müəyyən çətin intellektual suallara cavab taparaq həzz almasına səbəb ola bilər və s. Amma bizim heç birimiz varlı deyilik ki, deyək ki, pulum var onsuz da, gedim universitetə bir sənət tarixi oxuyum. Bir 2 il, 4 il, nə bilim, Roma tarixindən gedim seminarlara, pul verim ora, diplom alım. Bizim belə bir imkanımız yoxdur. Biz hamımız kasıb ailələrdən gəlirik, çünki Azərbaycan kasıb bir ölkədir. Biz 4 il universitetə ona görə gedirik, 2 il ona görə pul xərcləyirik repetitorlara, 4 ildə ona görə universitetə gedib gəlirik ki, qutarandan sonra yaxşı bir iş tapa bilək. Bu da o deməkdir ki, universitet bizə borcludur ki, bizə faydalı bilik versin. Bu bir. Yəni bizim gözləntimiz var. 2. Universitetlər həmişə öz tələbələri ilə fəxr edirlər. Tələbə məzun olandan sonra harda işə girirsə, fəxr edirlər. Bəzi universitetlərdə də girsəniz şərəf lövhəsi var. Məşhur tələbələrin şəkilləri vururlar divarlara. Ümumiyyətlə universitetlərin beynəlxalq reytinqdə də əsas elementlərdən biri budur ki, təhsil reytinqi yüksəldən xüsusiyyətlərdən biri budur ki, tələbə bitirəndən neçə il sonra iş tapır. Öz ixtisasına uyğun. Bu da deməlidir ki, universitetlər özlərini reklam edəndə deyirlər ki, gəl məndə oxu, iş tapacaqsan. Heç bir universitet demir ki, gəl oxu, baxar orada indi. Tapdın. Belə bir şey yoxdur. Bu da deməlidir ki, universitet özü də söz verir ki, gəl məndə oxu, iş tapacaqsan. Və iş tapılanda da həmin universitet reytinqi yüksəlir, prestiji yüksəlir insanlar arasında. Deməli, universitet həm də özü verdiyi sözü tutmalıdır və tələbəyə faydalı dərs verməlidir. Bunun üçün nə etməlidir? Tələbələrə qeyri-ixtisas fənlərini azaltmalıdırlar. Bunlar seçməyə fən olmalıdır. Tələbələrə ixtisas fənləri keçirilməlidir. Və tələbələrin silabusunu ümumiyyətlə, ixtisaslar hazırlayanda ümumiyyətlə ki, məsələn, filan universitet, bu il biz politologiyaya nə qədər yer ayıraq sualı veriləndə Azərbaycanda bazar nəzərə alınmalıdır. Azərbaycanın nə qədər politologiya ehtiyacı var? Həmin sual əsasında universitet öz tələbə yerini müəyyənləşdirməlidir. Çünki Azərbaycanda məsələn təxmin edirəm 10 nəfər hər il politologiya ehtiyacı var, amma universitet asır 40 nəfər, o birisi asır 50 nəfər, 100 nəfər politoloq çıxır. Bu deməkdir ki, bu adamlar iş tapamayacaqlar. Məsələn, götürək deməli bazar tələbələrinə uyğun məsələsi. Azərbaycan deməli Avropa üzrə hər 100.000 nəfərə düşən vəkil sayına görə Azərbaycan sonuncu yerdədir Avropada. Avropa üzrə ortalama 164-dür, bizdə 15.7. Deməli bizdə hüquqşünasa ehtiyac var. Deməli imkan vermək lazımdır ki, universitetlərdə daha çox bu yer açılsın. Nəinki politologiya, ya da beynəlxalq aspektlər, olsa boş yerlərdir. Digər tərəfdən bizim təklifimiz bundan ibarətdir ki, universitetlərdə bizə kadr çatışmazlığı var. Müəllimlərin sayı azdır, keyfiyyətli müəllimlərin sayı daha da azdır. Tələbə sayı çoxdur. Deməli,
Kəsrin keyfiyyəti aşağı düşür. Çünki hər bir tələbəyə müəllimin ayırdığı diqqət azalır. Tələbə-müəllim balansı da bu arada universitet reytinqini artıran xüsusiyyətlərdən biridir. Tələbə-müəllim balansı nə qədər aşağı olsa, universitetin reytinqi bir o qədər yüksək olur. Biz təklif edirik ki, o sahələr üzrə ki, nəzəri biliyə elə də ehtiyac yoxdur və o sahələr, məsələn, kitabxanaçılıq, turizm bələdçiliyi, bunlar universitetdən çıxarılmalıdır, verilməlidir texnikumlara. Texnikumlara getsin insanlar, daha az pul xərcləsinlər və peşə sahibi olsunlar. Digər tərəfdən bizim təklifimiz, yəni ikinci əsas təklifimiz bundan ibarət. Birincisi, universitet faydalı bilik verməlidir. Bunun üçün 1-2. Digər təklifimiz bundan ibarətdir ki, dövlət büdcəsindən peşə məktəbləri və texnikumlara ayrılan həm pulun, həm də yerlərin sayı artırılmalıdır. Çünki Azərbaycanda bir çox insan az təminatlı olduğundan universitetə uşağını göndərə bilmir. Bizdə deməli, rəqəmi göstərək, minimum əmək haqqı 300 manatdır, orta əmək haqqı 724 manatdır. Təhsilin də qiyməti göz qabağındadır. Əgər Cumanədəki bir evdə bir ata işləyir təkcə və 300 manat minimum əmək haqqı qazanır, o bir uşağını universitetə göndərmək üçün illik gəlirin təxmini 65%-ni xərcləməlidir. Bu da mümkün deyil. Cumanədin ki, ana da işləyir, ata da işləyir. 500 manat, 700 manat pul alırlar. 2300 manat illik xərc çoxdur. Plus hələ bu uşağın təkcə xərci bu deyil də, təbii ki. Deməli, nə olmalıdır? Texnikum və peşə məktəblərində dövlət sifarişi yerlərinin sayı artırılmalıdır. Bununla da imkan verilməlidir ki, daha çox insan gedib orada oxusun və gələcəkdə peşə tapsın, yaxşı bir işdə işləyib pul qazana bilsin. Son olaraq, texnikum və peşə məktəblərinə daxil olan kişilər, universitetə daxil olan kişilərin qazandığı, belə deyək, üstünləri qazana bilmir. Texnikum, universitetə qəbul olanda sizə əsgərlərdən möhlət verilir. Həmçinin universitetə qəbul olanda 18 ay getmirsiniz əsgər, 12 ay gedirsiniz. Amma bu imtiyazlar texnikum və peşə məktəblərinə oxuyan oğlan uşaqlarına şamil edilmir. Xeyr olar. Onlara da şamil edilməlidir. Onlara da imkan yaradılmalıdır ki, məktəbdən sonra texnikuma gedirsə, gözlə texnikumu qutarsın, sonra apararsan əsgər və 18 ay yox, 12 ay. Niyə? Universitet qutaran, yəni, xeyr olar. Belə və bununla da texnikum və peşə məktəblərinə dövlət büdcəsindən maddi olaraq da daha çox maraq göstərilməlidir, daha çox fokuslanmalıdır dövlət təmin sahələrə. Bununla da beləliklə daha çox insan məktəbdən sonra təhsilini davam etdirə bilər və beləliklə ixtisassız şəxslərin sayı 66% yox, daha az olur. Və beləliklə də həm insan kapitalının ölkənin sərvətlərinin formalaşmasında payı artar, həm də insanlar daha yaxşı bir iş tapa bilərlər və daha az pul xərcləyirlər. Təşəkkür edirəm. Thank you.